Yaşad Fondu tərəfindən ağır yaralanan qazilərimizin səhhətinin bərpası ilə bağlı tədbirlər davam etdirilir. Onlardan biri də ciddi fiziki travma alan Nicat Əmrəliyevdir. Qarxıram gəzmək üçün, qarxıram metri cəmiyyət üçün. 4 ayda yataqdayam, təhzid olunmuşam onlardan. Onlar üçün qarxıram. Səhər günü ümidən yanaşıram, həkimlərdən soruşuram. Ay ki, mən yeriyə biləcəm mi, qalxa biləcəm mi? Ümidləndirirlər. Sadəcə zaman lazım. Travmatoloji xəstəyəm mən. Mən bərpa olmağım üçün əlbəttə ki, ağrılar olacaq, vaxt lazımdır. Bunları keçirməliyəm. Qeydiyyatımı apardıqdan sonra Yaşad Fondundan mən demək olar ki, 2 gün sonra. Bundan sonra yerləşdirmişəm xəstəxanaya, həkimlərin müdaxilələri dərhalda başlayıbdır. İndi bura gəldikdən sonra da indi burada daha uğurlu əməliyyatlarım olubdur. Qazimiz Yaşad Fondu tərəfindən zəruri tibbi müayinələrdən keçirilib və uğurla əməliyyat olunub.